Hər vaxtınız xeyir olsun. Əziz və hörmətli izləyicilər, hamınızı salamlayıram. Dəyərli dostlar, qardaşlar, biz bugünə olan birinci videomuzu çəkirik. Çəkilişimiz bu günlərim Bərdə rayonunun, Tərtər rayonunun ən ucqar kəndlərində, ən zəyif təbəqədə yaşayan 18 ailənin ünvanında olacaqdır. Uzarlı qardaşımız var olsun. Allah ehsanatın qəbul eləsin. Uzarlı qardaş, hörmətli izləyicilər, hesabımıza 18 min rubl pul göndərib. Xahiş edibdir ki, Allah yolunda ehsanat edərsiniz bu pulu. Yəni, ehtiyacı olan insanlar arasında bölərsiniz. Mən də əzlərə bu pula 18 paket mal əti hazırlatmışam. Yəni ki, hər biri kilo yarım olmaqla. Yəni ki, 18 manatlıq. Bu günlərim ilə bax bu bir çəkilişi çəkəcəyik. Mən sizlərdən xahişim nə olar? Əzizlər, Erşən oğlunuz, Erşən Mustafayev sizlərdən nə istəyər? Mənim dəyərli izləyicilərim. İstəyim odur ki, videomuza çoxlu-çoxlu yorumlar yazasınız ki, həm videomuz spandan çıxsın, həm də bax bu yardımı edən gözəl qardaşımıza hər birimiz dua edək ki, Allah onun bax bu ehsanatın öz dərgahında qorusun. Qəbul etsin inşallah. İlk ünvanımız əzizlərim atasını bir neçə il bundan qabaq itirmiş mərhum, yəni Erşən qardaşın ailəsinə verəcək övladlarının, həyat yoldaşının adını bilmədiyim üçün elə mərhum Erşən qardaşın ailəsi üçün bir pay veriləcəkdir. Allah qəbul eləsin. Allah bütün ehsanatları, qurbanları inşallah qəbul eləsin. Gördüyünüz kimi 18 paydı. Havanız xeyir olsun. Gününüz uğurlu olsun. Xoş gördük sizi. Uzarı qardaşımızdır. Allah yolunda ehsanat edibdir. Allah Şirin ağızından yiyəsiniz. Allah kömək olsun. Təşəkkür edirəm. Şirin ağız. Sağ olun. Çox sağ olun. Allah əvəzin versin. Amin. Hər vaxtınız xeyir olsun. Rəhmət xalan necəsiniz? Hörmətli izləyicilər, bir payımızdan da Emin qardaşın ailəsinə verəcəyik. Bilirsiniz, Emin qardaşı 5 ildir müalicəsi üçün hər ay siz dəstək olursunuz, sizlər dəstək olursunuz. Allah şəfasını versin. Elə bura bugün həm də onun üçün gəldim ki, Emin qardaşın müalicəsinin vaxtıdır. Bir həftə bundan qabaq 100 manat Şahlar əmiyə vermişəm, dərman götürmüşdü aktikdə nisiyə. Dedim də. Hə, hə. Sağ ol, Allah kömək olsun. Vaxtıdır, əzlərim. Biri sizə ayda bir dəfə Maştağıya gedir. Yanvar ayı gedib bir təhərlə bir təhər 100 manat gedib gəlibdilər öz hesablarına. Dərmanın 100 manatını mən ödəmişəm. Demişəm inşallah fevral ayında yığılanda oradan çıxarıq. Gücünüz nəyə çatır? Hər ay Eminə müalicəsinə dəstək olan qardaşlar, yardımcı olalım. Bax bunu da Uzarı qardaşımız Allah yolunda ehsanat edibdir. Sağ olun, i̇nşallah, Allah qəbul eləsin. Allah təala köməyində dursun. Daha ben de alayım, min qat əvəzim versin. Amin, halal Allah koşunuz. Allah sağ eləsin. Təşəkkür. Hə, sağ ol. Buyurun. Buyurun, sağ olayım. Hə? Hə? Niyə sağ ol? Ay, yine qurban mən olayım. Qoy görüm bu balanı kim tanıyacaq. Kim tanıyacaqsa rəydə yazsın, ama mən deyəndən sonra yazmasın. Diqqətli izləyicilərimiz qoy görə tanıyacaq, tanımayacaq. 30 saniyə. Ama çekiliye bakıp yazmayın da, ben deyenden sonra yazmayın da. Öyle bak, indi bu dakika yazın görün bu balamız kimdir. Heh, çok düz, nəzirin balamız. Yadınızdadır əzlərim, balamızın gözünə nə qoydumuşduq? Plastik. Plastik qoydumuşduq, sağ olsun. Mir Həsən balamızın atası və digər qardaşlarımız böyük dəstək olmuşdular. Bugün yol uzaq olsa da, elə bir anlıq yadıma düşsə bizim bir balamızı da gedək, yoxlayaq. Anası, nənəsi hardadır? Anan, nənən hanı? Anam gedib sahiyə, nənəm yoxdur. Anası gedib sahiyə, nənəsi dəki yoxdur. Niyə yoxdur? Yoxdur, gedib dədəsici, xəstə idi. Xəstədir, ged dədəsilə. Allah səni qorusun. Gözəl balam, bax bu ətdir, ətcədir. Apararsan, maman gələndə pişirər, uzarır əmiyə dua eləyərsin inşallah. Oldu sənə qurban. Hadi.
Allah seni korusun, Allah sana ömür versin. Sağ ol. Hörmətli izləyicilər, biz Ağca xalamızın yaşadığı ünvandayıq. Ağca xalamız zəhmətkeş xaladır. Ağca xalamız and olsun Allaha. Hörmətli izləyicilər, qonşuda musiqi səsi gəldiyi üçün səsi alıb əlavə səs verirəm. Bəli, Ağca xalamız çox zəhmətkeş xaladır. Torpaqla, min bir əzab, əziyyətlə dolanan zəhmətkeş bir xaladır. Bu günlərim qərara gəldik ki, bir Ağca xalamız da yada sala, bir Ağca xalamızın da dualarını eşidək. Allah bütün xalaları, Allah bütün anaları, zəhmətkeş xanımlarımızı var eləsin, ömürlərini inşallah ki uzun etsin. Çox heyf ki bu videonu, səsini əlavə olaraq verdim. Ağca xala çox gözəl dualar edir, amma neyniyək, qonşuda musiqi oxunur. İki dəfə xahiş etdik, səsin almadılar. Musiqi birbaşa müəllif hüququ yaradan bir musiqi deyə məcbur edib montaj zamanı video əlavə səs veririk. Allah min əvəzin versin. Bütün arzularınıza yetəsiniz, qurban kəsir, kasırları, millətimizi sevindirəsiniz. Çox sağ olun. Allah köməyin olsun. Hə, fikirləşək. Heyf, heyf, heyf. Bu tür xalamızın gözəl dualarını heyf ki sizlərə dinlədə bilmədim, əziz dostlarım, əziz qardaşlarım. Qonşu yenə manqitifana xod verdi. Bilmirik, məsələ nədir? İki dəfə xahiş elədim, başa düşmədim nə demək istədiyimi. O yüzden məcbur olub, vaxt beləncə, çəkilişimizi əlavə səs verməklə davam edirik. Allah sizləri qorusun, Allah uzarı qardaş qəbul eləsin, Allah sizə can sağlığı versin inşallah. Hörmətli izləyicilər, Samaya nənəmizi də bu günləri yad edirik. Qoy Samaya nənə dua eləsin bizim dəyərli ucarlı qardaşımıza. Samaya nənə, ucarlı qardaşımız Allah yolunda ehsanat edib 18 ailəyə. Allah Taala onun ehsanını qəbul eləsin. Canını sağ eləsin. Ruzisini bol eləsin. Təhnəsində bərəkətini bol eləsin. İlahi və Rəbbidən istəmişəm ki, belə evlatlara Allah o qədər var versin, pul versin ki, bizim kimi qocaları da bax belə saysınlar, seçsinlər, bizə köməkdarlıqdır. O mənim üçün ən böyük köməkliyi eləyir. Bundan gözəl mənə köməkliyi eləsin. Allah onun balalarını, özünü, ailəsini, əshabəsini sağ eləsin ilahi vələbidir. Ekrana bax, sənin o nur üzünü görsünlər bizim canım, izləyicilər. Canım, gözüm, Allah Taala hamısının üzünü nurlu eləsin, hamı balalarımı sağ eləsin. Xudavəndi kərim Allah, özü bütün bu olmayanlara da o qismət eləsin, var, pul, devlər. Hamısından Allah yetişsin mənim balalarımın, hamısına. Xalqım gözəl yaşamağı mənim fəxrimdir. Fikir versin mən, tam aynənə. Can nənə. Dua edirsən. Bəli. İstəyirsən, göydə, ağaçda quşlar nətə cəhsiyyət olur. Bəli. Duadan gözəl heç nə yoxdur, yadında qalsın. Sən inanırsan, o ətin qurbanlığı haqqı heylan deçirəm. Axşam, bax bu keçən axşam, o gün də qardaşım da gəlmişdi bizə. Nədir, o deyə onu qururdu ona görə. Nədir? 2 minut qalmış etməyə? Düzətmədi, patladı, o çıxdı, getdi. Hmm. Getdi nisiyə götdü, şeydən. Deziyan dükanına. Hə. Dedi ki, Elşənin boynuna yıxacaq, Elşən... Eyb yox, canı sağ olsun. Verəcəkdi. Verərik. Can, Allah Taala verən əlləri qorusun. Hı. Verən əlləri uzun eləsin. Allahın gözəl duaları, o nə qədər ki bizim kimi insanlara yardımcıdırlar. Allah da bax onlara yardımcı olsun. İlahi və Rəbbi sənin başından dövsün. İlahi və Rəbbi sənin balalarını xoş günə çıxarsın. Niyə bilirsən? O qurbanı o kəstirib elə. O Allah qəbul eləsin. Görsən məni yadından çıxartmır. Amma sən də səbəbkarsan gətirməyə. Allah kömək olsun. Səni mən yadımdan çıxartmaram, unutmaram. Mənim gözəl balam, mənim ən ürəyim istədiyi yer üzündə nə qədər əli açıq insanlar var, qocaları qoruyanlar var, Allaha duaçı olan insanlar var, ona mənim canım qurban.
Təşəkkür edirəm Samani ana. Bu gün həmdə bir şey yadıma düşdü. Can, bax sizin bu videolarımızı TikTok'da qoyuruq 100 minlər, 200 minlər, hətta yarım milyon sizin bu duanıza insanlarımız baxır, xoş olurlar. Çoxu yazır, kaş ki bana gələm ona bir övladı kimi baxam. Neçə nəfər, yəni onlarla insanlar yazır ki biz bu anıya necə əlaqə saxlayaq, necə bu anıya yardımcı ola. Əzizlərim, TikTok izləyicilərimiz, bax Samaya anamıza kimsə yardım etmək istəyərsə, kimsə kömək etmək istəyərsə, bizim telefon nömrəmizlə əlaqə saxlayın. 050-420-8143. Nə yardımınız olarsa, bax bu qaydada çəkilişlə gətirib, çəkib YouTube səhifəmizdə, TikTok səhifəmizdə paylaşacaqsı. Bax, məsələn, bu günlərim Samaya nəyə, Bakı şəhərindən, TikTokdan bir xeyriyyəçi izləyicimiz, misal 20 manat pul göndərib ki, onun balalarına, övladlarına, əskərdə olan əskər balasına, qürbətdə olan balasına dua eləsin. Çəkilişlə, əzizlərim, gətirib, verib və çəkilişi də efirdə paylaşırıq ki, görəsiniz. Yəni, bu nənə, bunu TikTok izləyicilərimiz üçün deyirəm, YouTube izləyicilərimiz tanıyır. Bu nənə günlərin bir günü, əzizlərim, gecə vaxtıdır. Bir gün ehsan paylayırıq, bura Ağdam yolunun üstüdür. Gəlirdi, maşınımızda da ehsanat var idi, yəni ərzaq məhsulları. Birdən Ruslana dedim ki, Ruslan, görən o orada bir balaca çıqqılı daxmadan işıq yanır. Görən ora kimindir, görən ora geçsək, yardım versək, qəbul edərlərmi? Ruslan dedi ki, gedək də ata. Nəysə, lamışqanın işığına çöndük, gəldik. Onda bu çəpərzat yox idi. Bura hamısı kol, böyük kənd, bax bu da yox idi. Biz yəni ondan sonra tikmişik. Yəni ilk tanışdığımızı ilk günü deyirəm. Əzamin balama ekəni gəni. Gecə idi, qapını döydüm, bax bu qapıdan nənə çıxdı. Dedim, axşamı xeyir, ay nənə. Dedi, axşamı xeyir, bala. Dedim, biz yardım paylayırıq. Sizin, bax bu balaca daxmanızı gördüm, çəkirsən. Bu balaca komanızı gördüm, istədim ki, bu komada da sizə də bir yardımcı olam. Nənə bizi o qədər xoş qarşıladı, nənə bizə o qədər xoş dualar etdi ki, o gündən bu günə nəniyə minlərlə insan, 10.000 manatdan artıq, 10.000 manatdan bəli, artıq bəli. Yardımlar olundu. Bax, bəli, hamam tikildi, neçə ildir müalicəsinə yardım olunur, düzdür, neçə qışlı odunu alınır, divanı yox idi, kreslo divan alındı, plazma televizor alındı, hətta işğaldan azad olunmuş torpaqlarımıza qədər Samaya nənə getdi, hətta Cənab Prezidentimizin doğum günündə film çəkildi, ictimai televiziya tərəfindən. Hətta Samaya nənə həmən o filmə mənlə bir yerdə birgə dəvət aldıq. Ağdamda Cümə məscidinin qarşısında bizim xüsusi təyinatlı xüsusi qüvvələrimizin, bax nənəmizin ora gəlişi münasibəti ilə fəxri karol düzülmüşdü. Samaya nənəmiz, bax o anları istəsəniz izləyə bilərsiniz, müəllif hüququ gəlir deyə mən o kadrı özü musiqisi ilə, öz olduğu kimi verə bilmirəm. Yəni ki, demək istədiyim budur ki, əzizlərim, Samaya nənəmizin kimsə istəsə ki, TikTok-dan və ya YouTube-dan fərq etməz. Biz həmişə hazırıq bu nənəmizə qulluq etməyə, nənəmiz bizlə bərabər o döyüşün, odun, alovun içinə. Siz nə bildiniz ki, YouTube izləyicilərimiz sizə hər şeyi çəkib göstərmirdi. Niyə? Çünki həmən vaxtı həm internet yox idi, həm də çəkiliş qadağan idi. Biz Samaya nənə ilə, əzizlərim, bax bunu ilk dəfədir ki, burada açıq deyirəm, həmişə dövlət sirri olduğu üçün, yəni ehtiyat edirdim ki, dövlətimiz tərəfdən, hərbiçilərimizin təhlükəsizliyi baxımından bunu yayımlamaq olmaz. İndi də şükür, Allaha şükür. Bütün bizim ordu, bütün vayennimiz artıq Qarabağımızda yerləşib. Gecələr, əzlərim, gecə saat 4-ə 5-ə qədər Samaya nənənin həyətində 20, 30, 50 hərbiçimiz burada yeməklər yeyirdi. Bax, bu Samaya nənəni mən erişən ona görə həmişə arayıb axtarıram. Bax, bura cəfə yaxın yerdir. Cəfədən 10-11 kilometr hələ quru yolla, hava yolla aşağıdır.
çox insan çıxıb getmişdi. Açığı da yani cəbhəyə yaxın bir ərazidir. O Samay nənə idi ki, əzizlər, gecə səhərə qədər ocaqlar bax 3 yerdə qazan açıb. Düzdür. Ətini, yağını mən alıb gətirirdim, amma bu nənə səhərə qədər əli əsə-əsə beli bükülə-bükülə yüzlərlə hərbiçimizi bax burada öz evində 50 litrlə döyüqələr günüz alıb gətirirdim. Yəni çəkilişdə bəli olmasın deyə hörmətli izləyicilər. Yəni dedim axı. Yəni hərbi sir olardı. Hərbiçilərimizə bu problem yaradardı deyə. Yəqin bizə baxan hərbiçilərimiz burada gecə Samay nənənin döyüqəsini yeyib, aşını yeyən əskərlərimiz yəqin bu çəkilişə baxıb və o dediklərimi xatırlayacaq. Bəli, o nənədir ki, əzizlərim, əskər balalarımıza, əskər qardaşlarımızın xidmətində oldu. Gecə yeməklər pişirib burada əskərlər yedirdirdi. Günüz də mənlə bərabər gedirdi 10 xəttə. Öz pişirdiyi o plovu öz əllərimlə o əskərlərimə yedirdim deyə. O yüzden mən bu nənəni heç vaxt unutmuram. Biz çox insanlara yardım etmişik. Çoxlarına 50 min, 60 min yardım etmişik. Evlər tikmişik. Amma Samaya nəniyə onun demək olar ki, onda birini bəlkə də etmişik, bəlkə də etməmişik. Amma Samaya nənə, Samaya nənə hər bir zaman, hər bir zaman dua eləyir. Bax, bura mən dəfələrlə gəlib gedirəm, çəkilişsiz. Necə çəkilişdə sizə dua edir, hələ mən Samaya nəniyə, bax, alın olsun Allahın varlığına. Çəkilişdən qabaq deyirəm ki, Samaya nənə, çox da yanı dua eləmə, çox da yanı belə də çox fədakarlıq eləməz tamaşaçımız, izləyicimiz başqa cür fikirləşir. Amma çəkilişsiz ki, gəlirəm ki, bura misal üçün evdə nəsə göndərilə ki, bunu Samaya nənəyə apar. Və yaxud kimsə bizdən istəyir ki, gələ bir Samaya nənəni görə, yarım saat, 40 dəqiqə Samaya nənə çəkiliş yoxdur. Hamıya dua eləyir, mənə arxa olub, mənə dayaq olan hamısı insanlarımıza. Olub. Yəni, əzizlərim, demək istədim odur ki, Samaya nənə çörəyi itirən insan deyil. Deyir, biri bilməyən mini bilməz. Samaya nənə o şəxsdir ki, biri min qədər bilən bildi. Ona görə də əlimizdən nə gəlib nənəyə eləmişik, bundan sonra da nə imkanımız olarsa eləyərik. Allah sizə ömür versin, Samaya nənə. Çox sağ ol, var ol, sənin əllərinə qurban olun. İlşəm, bax, and olsun Allahımıza, o qıldığım namaz məni kör eləsin yalan danışsam. Bəlkə axşam mən, sən bugün bəlkə də gələcəkdin deyibinəmi, yoxsa qəlbim dolmuşdu deyibinəm, o namazın üstündə dedim ki, öz dediyimi deyirəm. Dedim, Xudavəndə kərim Allah, Elşənim ona doyuncam bir, onun əli həmişə mənim üstündə olsun. O olmasa, Allah haqqın, bax, inan, əgər sən mənim qapımı açmasan, mənə köməkliyi eləməsən, mən yaşamıram. Yaşamıram, çünki nəyisə də, elə şeylər var, adam istəmir, açar, deyə. Həyatdır də, insanı belə. Mən var da görmüşəm, pul da görmüşəm, ev də görmüşəm. Bugün mənim elə bilən villam var, bax bu. Çünki mən 11 otaqlı evi ardında qoyu yerməninin ümidinə gəlmişəm elə. Mənə ev lazım 4 büyündən sonra, mənə ancaq qayğı lazımdır. Mən o qayğını istəyirəm. Məni istəyənlərdən mən o qayğını gözləyirəm ki, elə bax, heç nə demirəm. Ayda bir dəfə, iki dəfə nə olar ki, elşə nə desinlər ki, ged o Samaya nənəni. Bax, quru ayağınla elə çək bizə görsək yenə, nə olar ki. Bunu eləmək asaddır, çətindir. Bəli, əzizlər, bax o dəmir qapını görürsünüz. O qapını demək olar ki, bizdən başqa bəlkə də az insan açar. Yoxdur. Hər o qapı açılanda, hər o qapı döyüləndə Samaya nənə fikirləşir ki, Elşan oğlum bugün gəldi mənə. Allah and olsun. Bu axşam nə qədər dua eləmişəm ki, Allahım, sən qoru, sən onu mənim üstümdə nəyisi eləmə. Mənim qapımı açan odur, örtən də odur. Mən başqa bir yerdə köməyim odur. Kim var, nə kömək eləyirsə, gətirirsə sizi odur. Mən demirəm ki, mən tacir olum, mənindən sonra
5 donu alım koyum oraya üstüne giyinim. Ben bunları demirim Elşin. Sadece bak bu azca kalan yaşımda ben milletimle senden gayrı. Allah size ömür versin Samaylı'yla. Yüreğimi körettin. İstemerim ki buraya gelende boş gidin. Bak bu 20 manatı yok cebimde yok. Yok cebimden vermeyeceğim. Bu defa özümden vermeyeceğim. Nuray balamızın hemşe anası deyip ki Hasan gitsen oraya Nuray'ın adından. Gülbin'den ne kesilir Şen kardeş? Sen yüreğin ne kesilse yüreğin ne keseni Samaylı nenemize verir. Benim en aziz balalarım. Bak bu 20 manatı Nuray balamızın adından veririm sana. Allah bunun bir evesini bilsin. 10 manatı da Ağzabedi sakini Ruslan'ın en yakın dostu olan Elvin nevenden. 30 manat. Koy o kisende nene. Pulun olsun. Koy o kisende pulun olsun. Mən bərəkətli. Allah Teala bunu mənə göndərənində, gətirənində yeri göyü xəlq eləyən Allah. O göy otu ki qaldırır, bax indi. Bax sizi heylə qaldırsın. O uca dağlar başında saxlasın. Sizi heç vaxtı ayağa yendirməsin, nə balalar. Təşəkkür edirəm. Biz gedirik, bir dənə o TikTok izləyicilərə deyirəm ki, nənə, sən nə deyirsən ona əməl edirlər. Bir dənə deyirəm ki, ay TikTokda bizi izləyənlər. Nə olar, oradan gəlin Elşən balamın YouTube kanalına. Mən xahiş edirəm, məni izləyənlər, TikTokda izləyənlər, istəyənlər, mən sizdən xahiş edirəm ki, əgər məni bu dərəcədə hörmətli tutursunuz, siz gəlin o YouTube-a, Elşən Mustafayev yazın. Elşən Mustafayevin YouTube-una gəlin, nə köməklik eləsəniz də, oradan kimə deyiləsəniz? Çerez YouTube, çerez YouTube, YouTube-dan imkansızlara. Eləyin, imkansızlara. Bax, mənim kimi gözünün yaşı axan anaları gətirin o YouTube-da, canlandırın, qoyun millətimiz. Dəqiq görsün ki, kimə kömək eləmək lazımdır. Elşən valla varlığı ilə, canı ilə onun hamısını çatdırır onların özlərinə. Allah sizlərdən razı olsun, əziz TikTok izləyicilərimiz. Hər birinizdən sadəcə xahişim olar ki, bizim Elşən Mustafayev YouTube kanalımıza abunə olub bizim abunə sayımızı 100 minə çatdırasınız ki İnşallah. Biz daha çox insanlara İnşallah. Kömək edək, daha Yardım çox insanlara edəsinlər. Yardımlar edək. Siz bizi tanımırsınız, əziz TikTok izləyiciləri. Bizi tanımırsınız, bilmirsiniz biz kimi. Amma desəm ki, biz Elşən Mustafayev 5 il 3 ay ərzində 4 milyon manatdan artıq insanlarımıza yardım etmişik. Bəlkə də inan varsınız. Desək ki, TikTok izləyiciləri, biz 24-cü evi tikirik, inanmayacaq. Desək ki, biz milyon manatlarla kasıblara ərzaq yardımları etmişik. Desək ki, 1000 başa yaxın heyvanlar kəsib, ehtiyacı Bizdir. Olanlara çatdırmışıq TikTok izləyiciləri. İnanmayacaqsınız. Amma bunlara yeganə inanmaq üçün Elşən Mustafayev YouTube kanalına abunə olun. Girin orada olan 10 minə yaxın videomuza baxın ki, hər bir videomuz minlərlə manat yardım deməkdir. Allah sizə ömür versin Samaylı nənə. Təşəkkür edirəm. İnşallah yaxşı olar, Allah böyük. İnşallah. Hörmətli izləyicilər, dəyərli qardaşlar, növbəti payımızdan bir pay bax burada fəhləlik eləyən Akşin qardaşa gələcəyik. Bak şimdi ehsandı Allah yolunda kardeşimiz, uzaylı kardeşimiz tarafından ehsan paylanır. Dedi ki paylaş bana bir Allah kabul eylesin, Allah canlısın, sağ olasın, Allah münevvetin olsun. Allah sizden razı olsun. Teşekkür ederim. Hörmətli izləyicilər, çəkilişimiz davam edir. Hər birinizdən xahiş edirəm videomuzu bəyənib paylaşasınız. Hal-hazırda İlyas qardaşın həyətindəyik, kəndin qırağında, meşə zolağının ətrafında. Min bir əzab əziyyəti ilə dolanan zəhmətkeş bir qardaşdır. İnşallah ki, uzarı qardaşın bugün ürəyinə yatar ki, Elyaz qardaşa da Elşən qardaşımız bax bu ehsanatdan pay etdi. Elyaz, salam qardaşın, necəsən? Salam. Uzarı qardaşımız Allah yolunda ehsanat edib. Şirin ağızdan tapasınız inşallah. Sağ ol, Allah qəbul edəsin. Allah qazancın bol edəsin. Amin inşallah. Zəhmətkeşləri əzlərim. Zəhmətlə, halal yolla bala saxlayan kişiləri, mən onlara kişi deyirəm, bir kişi ki, öz balasını alın təri ilə, zəhmətlə, əlinin qabarı ilə saxlayırsa, dolandırırsa,
əsr kişidir. Necə deyirlər? Mujikdir. Bayram da o mujiklərdəndir, o kişilərdəndir ki, balasını öz biləyinin gücü ilə saxlayır. Su sulayır, ot yığır, ot biçir, nə bilim, onun bunun yükün yığır, yükün boşaldır, amma axşam olanda evə tərri-tərri gəlir və hala ruzi gətirir. Ona görə də belə qardaşlara imkan düşəndə yardım etmək əsl yerinə düşən bir işdir. Sağ ol, Rüsin. Allah qəbul edir. Sağ ol. Aferin sənə, Vova. Hörmətli izlədilər, biz hal-hazırda öz məşqləri ilə gecə-gündüz idmana güc verən Vova balamıza pay veririk. Vova necəsən? Sağ olsun. Sağ ol, Vova. İdmanın hər gün, gecə-gündüz idmandasan da sən. Düz yerisən, bir gün səhər əsgər gedəsən. Ordumuza əsl sağlam ruhda, sağlam bədən lazımdır ki, xidmətini gücü yaparsın. Qatırsan mı gündüz gecədə? Gündüz gecə. Nə qədər qatırsan gün ərzində? Qatıram, xeylə qatıram. 5 saat yazmıram. 5 saat qatırsan. Gözəl. Uzarlı əmin, bax, göndərdiyi, ehsan etdiyi bu ehsan ətidir. Elə bundan da yeyib, daha da enerjili, güclü olub, məşqlərindən qalma. Allah kömək olsun. Sağ ol, ay baba. Hörmətli izləyicilər, növbəti payımızdan bir pay Mətanət xanımın Ruslanı xalasına gətirdi, amma özü evdə deyil, zəh vurdu, bildirdi ki, göyərti yığmağa gedib təsərrüfatda. Biz də elə qərara gəldik ki, ən gözəli vaxtı olar. Soyduğuna qoyaq, özü gələndə götürər inşallah. Videomuzu beğənin, həzlərim. Əzlərim, böyük ailəmiz, Qurbanəli əmimiz, bilirsiniz bizim gözəl, dəyərli əmimizdir. Həmişə bizə bax bunu deyir ki, gördün yol kənərində biri fəhləli eləyir, biri daş qaldırır, semih boşaldır. Həmişə yardım olanda onları da gör. Bax biz gedərkən gördük burada Vüsal ustamız işləyir və onunla bərabər bir fəhlə qadamız. Elə bu günlərin paydan birim də salam qız, adın nədir sənin? Babək. Babək. Necəsən? Xoşal yorulmayasın. Çox sağ ol. Xoş gəlmisiniz. Nətəbsiniz? Onu göndərən də sağ olsun. Allah qazanınızdan bol eləsin. Amin. Allah həyatdan nə arzular var yerinə yetsin. Amin. Ucarı qardaşımızdır. Bax elə bir yerdə pişirərsiniz. Çox. Nuş eləyərsiniz. Qazancı bol olsun. Çox. Allah yolunda ehsan atdırlar var sağ olun. Sağ olun qadan. Bir hör baxaq görək. Hör baxaq görək dünyamindən Musa ustanın fərqini qoy. Bu işləri Mətanət bacı daha dəqiq, daha gözəl analiz edir. Mətanət bacı, Vüsal da bizim adamdır, yəqin tanıyırsan. Proyektimizdə işləyibdir. Bax gör, Dünyamin usta yaxşı hörgü hörür, yoxsa Vüsal usta. Bilirəm, yazarsan ki, Dünyaminin tayı bərabər yoxdur. Yox, Vüsal da... köyədaşdan işləyirik də. Bilirəm də, Mətanət bacı yazacaq ki, Dünyaminin tayı bərabər yoxdur, amma Vüsal usta da maşallah gözəl işləyir. Bəli, köhnə daşlardır, sudan çıxma daşlardır. Bura seyit ocağıdır, seyit qapısıdır. Allah çox-çox xeyir versin. Çox sağ ol. Əliniz qolunuz ağrımaz. Həqiqətən. Allah hər cinlə şükür, çox-çox xeyir versin. O elə buradan bir dünyamın bir sözdür. Dünyamın, bax da, görsən, cəmat nə ilə işləyir. Deyirsən ki, Mahirə daş ver ki, qəlifdən çıxma daş olsun. Bax da, kimin oğlu gör nə ilə işləyir, ay dünyamın. Sağ ol, bax. Elə deyirəm ki, ayaqlarını qalıb qoymasınlar, da günün bir qatına. Standart daş işləyir məndən, standart. Yəni? Qadar, nətərsən? Sağ ol, sağ ol. Uy, uy, çək daş. Bıh, qaynanəyən qohumudur. Demədən, nə çəkəcək də qohumumdur, rəhmətli qohumum. Bunu mən əgər həyatda dinləyənə qədər tanımışamsa, görmüşəmsə, Allah mənə qənim olsun. Dəyə görürüm. Kimlərdən sən? Mən rəhmət sabıdır. Allah rəhmət. Neçə yedir ki sən fəhvə? Çox da, onun evi daş. Deyirəm, Allah haqqı, ustanın əzizanını iş dəfədir. Təki də görmüşəm, amma Allah şahidim olsun ki, yəni indi sayıram. Belə də qohum olanda nə olur ki, fəhlədir, daş qaldırır. Qohuma elə kömək eləmək lazımdır. Sağ ol, var. Qohumlar da deyir ki, əzizlərim, qohuma kömək eləyin də, yadlara yox. Belə də laf yaxşı. Allah köməkdə olur. Kətdə nəsə ehtiyac olsa,
Sağ ol. Kapımız üzünə açıqdır. Allah köməyiniz olsun. Ötürəm bağrıma basıram. Nəyisi olmayıb. Sağ ol. Sağ ol ayəşin. Allah canını sağ eləsin. Sağ ol. Hər kimlə arzu eləyir anamızın Allah balasını saxlasın. Allah qazaçların bolasın. Sağ ol ayəşin. Sağ ol sənə sağ ol. Hörmətli izlədilər. Növbəti payımızdan bir pay Rəsmə xalanın ailəsinə verəcəyik. Neçə gündür Rəsmə xala rəsmi qaydada bizə yazıb bildirir ki, evimizdə heç nəyimiz yoxdur. Bildirmişdim ki, imkan düşəndə sizə də pay verəcəm. Elə bugün imkan düşdü deyə mən də bugün Rəsmə xalanın rəsmi müraciətini nəzərə alıb, inşallah Rəsmə xalanı da ətinə verəcəm. Salam Rəsmə xala. Hoş gəlmişsiniz. Zəhmət olmadı, 3 pilləkən düşərdin aşağı. Hoş gəldin. Sağ ol, necəsən? Uzarı qardaşımız tərəfindən Eksandır Allah yolunda. Allah qəbul eləsin. Şirin ağızla Allah kömək olsun. Nəfər oldu Zəhər? Zəhər biraz babaqdır. Hanı indi? Yatıqdır. Qızılcadır o? Yox, qızılcasını çıxardıqdır, yoxdur, yox. Qızdır xəyər, azad olan balacı. Çıxdı ya qızılcadan Zəhər? Hər, təmiz çıxdı, amma qız elə şeydi. İşləmir də indi? İşimiz yoxdur. Dayanıb iş? İş dayanıb da, işimiz yoxdur. Hə, inşallah yaxşı olar, Allah köməyin olsun, şirin ağızla da dasarız. Hörmətli izlədilər, növbəti bir payımızı Allah qapısını açsın. Ramil qardaşımızın həyat yoldaşı Sevda bacımız üçün verəcəyik. Hər birinizdən xahiş edərək ki, gəlin dua edəyin. Allah bütün bağlı qapı arxasında olan insanlarımızın qapısını açsın inşallah. Bacı, nə tərsiniz? Çox sağ ol, əşim. Uqarlı qardaşımızdır, Allah yolunda ehsanat edir. Allah kömək olsun. Yəni, mən keçdik ki, sizin də bir payınızı verək. Allah kömək olsun. Şirin alınma. Yerənində, sənində. Allah kömək olsun. Əzlər, müəyyən səbəblərdən Sevda bacının sifətini vermədik efirə. Çox sağ olun. Yəni, Allah həyat yoldaşının qapısını açsın. Yəqin bizim yaxşı qardaşlarımız, yaxşı dəyərli insanlarımız bunu normal başa düşərlər inşallah. Sağ ol, bacı. Çox sağ olun. Dəyərli dostlar. Növbəti payımızdan Kənan bala, Zəhrə balamıza verəcəyik. Bilirsiniz, anaları dünyadan köçüb. Nənələrinin himayəsindədirlər. Nənələr də ağır xəstədir. Allah şəfa versin inşallah. Hər vaxtınız xeyir, nə tərsiniz? Allah şəfa versin. Bir-bir, ehsanatdır, uzarlı qardaşımız tərəfindəndir. Şirin ağızla tadasınız. Sağ ol. Nə deyirsiniz Zəhra? Yaxşıyam. Laf yaxşısan. Sən də balam. Allah sizi qorusun inşallah. Bunları yadınızda olsun. Hörmətli izləyicilər, növbəti payımızdan bir pay bu yaxınlarda Rusiyada beynindən əməliyyat keçirmiş Bəxtiyar qardaşın ailəsi üçün verəcəyik. Bəli, Eyhanlı uzarlı qardaşımız Rusiyada bunu göndərir. Allah yolunda. Cəmrəlisin. Nə, dedim sən də balalar. Cəmrəlisin. Gəl görüm ağıllı şirin balalar. Salam. Allah sizi qorusun. Salam. Gəl baxın görək. Cəmrəlisin. Yax, bir də yaxın gəlin. Sənin nə qəşəng gözlərin var. Sağ ol. Allah səni qorusun. Qalın bir də yaxından çək. Kameramıza diqqətlə bax. Diqqətlə bax. Diqqətlə bax. Adın nədir? Gülay. Gülay, şey bilirsən? Birini de gəlsin. Cıxal Özgürək, xəstəlikdən 2 gün sən dərsə getmədi, məktəb üçün darıxdı, tez sağalmaq istədi, dərslərimi öyrəndim. Məs indi mən nə edim? Axı Özgürək məni qoymur məktəbə gedim. Anam bəhməz içirir, limon verim sağalım. Əlində qalmışam mən, Özgürəyin cığalım. Məktəb məsiz darıxır, söylədi anasına. Məktəbin rəsmini çəkib, tez astı yaxasına. Maşallah, o şeirin birinin qanarası. İkinci şeir var. Yəni bir də şeir. Bizdə var. Dönüncəsin. Müəllim, ey hörmətli müəllim, hər könüldə yerim var, hər kənddə, hər şəhərdə sənin meyvələrin var, əşdiyin ağaçların gülü, çiçəyi solmaz, dünyada sənin kimi barlı bağban tapılmaz. Maşallah, bu iki. Var yenə, digərsin. Şahinin xaişi,
Ata mənə daxıl al, ona ehtiyacım var. Daxılım olmadıqca pulun param dağılır. Ona qəpik artdıqca pulun sayı çoxalır. Qənaiyyətin artdıqca israfçılıq yox olar. Pulu düz xərcləməsək bilmərik getdi hara. Qənaiyyəti sevənlər düşməzlər heç vaxtlara. Kim deyir ki, daxılın dost köməyi az olar. Atalar yaxşı demiş, dama dama göl olar. Keçə, ay yaşı. Var ki ne? Tardı? Ha? Mesela bir manat boşluk alsam olar yoksa yok? Olar. Yoksa üç yer dedin? Onda cebirli de şehri üç yeri bir maddelik ekten diye. Hele değer. Var biri de var dene. Bak bu beşli saat olabilir. Sen onda üç manatı vermene. Ayısı. Bak mesela öyle bir şehrin birinin bir manat 50 kapit, 50'den de yukarı düşünün. Sağ ol. Şehir öğren. Her şehir bir manatda. Mən bir verirəm. Ha, ola bilər ki, şehirsevər əmlərimiz hər şehirə 500 rubl verər. 10 dənə şehir deyərsən, Qurana and olsun, 5000 rubl alarsan. 90 manat. Sən çalış özlərində, işdə. Sat bizə də, sənə deyir ki, şehrini sat bizə. Başa düşdün, adın nə oldu? Gülay. Gülay. Allah sənə ömür versin, can sağlığı versin. Maşallah. Əla, aferin sizə. Sağ ol. Sağ ol, Allah köməyiniz. Sağ ol. Hörmətli izləyicilər, çəkilişimiz davam edir. Çəkilişimiz böyük ailəmizin maddi vəsaiti ilə, dəstəyi ilə tikilən Rafiq qardaşın anası üçün, ailəsi üçün hamamda, hamamdır. Rafiq, salam. Salam, salam, xoş gəlmiş. Sağ ol, Rafiq. Ucarı qardaşımız. Ehsan edir Allah yolunda, sizə də çoxlu salam deyir. Aleykum salam, aleykum. Qardaş bildirdi ki, məndən Rafiqə salam deyir. Sağ olsun, İnşallah Allah olsun. İnşallah şəfa versin. Sağ ol, qadan alaram. Allah cəmi izləyənləri, yardım edənləri ömür versin. Qardaşlıqdan, böyüklükdən heç bir səhət eləməsin. Təşəkkür edirəm. Allah başda sən olanların hamısını canı sağ olasın, qadan alaram. Sağ ol. Bugün sən məndən hündürdəsən, əzizlərim. Bugün Rafiq məndən hündürdə dayanıb. Özü bunu sroşnu dayanıb ki, yəni mən səndən həmişə yüksəkdir. Bizim bir-birimizdən hündür olmamız şərtdir. Bizim insanlığımız şərtdir. Deyir ki... Ötürəm səni. Sən özünü öp, deyir. Həlbəcə yumuşdu. Rafiq deyir, hündürdə dura bilərsən, ha. O məsələ. Allah canı sağ olun. Rafiq, Rafiq deyir, əzizlərim. Ceyhun var, ucarlı Ceyhun. Allah canı sağ eləsin. Deyir, Rafiqə həmişə dəstək olan qardaşdır. Hamam da tikintisinə 3000 göndərib. Axşam mənə başladı səhv atıb ki, hamamı inşallah. Burada niyə qaranlıq düşür? Çöl getdi. Hamamı deyib tik, qutar. Çöl deyib qaranlıq. Hə, Rafiqin hamamına inşallah şey, nədir dayalı? Hə, monitor. Dedi Rafiqin hamamına monitor yerləşdirəcəm. Özüm şəxsən Rafiqi izləyəcəm arxın qeyriskidən. Allah ömür verir. Dünyamı yoruq yasa. Əliniz, qolunuz var olsun. Hə, dünənlərim, əzlərim. Nihat balanın evində olan bizim iş üçün istifadə etdiyimiz materiallar, yəni ayaq altı kimi istifadə etdiyimiz materiallar, yəni ki buna el arasında armenka deyirlər. Armenkalar və taxtalar gətirmişik ki, dünyamın burada işləsin. Əli qonu var. İş gedirdiniz. Qəşək, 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 qəşək. Sağ ol, Rəman, təhsən. Aldıq paylatını, sözünüzü. Hə, salmış paylatını. Allah qəbul. Oldu qağam, yorulmayasınız, əliniz, qolunuz var olsun. İnşallah gələcəm. Çaşırın hepsi. Sağ. Ha, ha, bir qol nifərim. Al, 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 al. Bərba, ikonikini çiz, onu alırsan da olacaq, çitəmiz. Zəng eləyəm də sağ orada. Yox, yazıqda nə oldu, ver. Bərba, onu bir saada gətir, ha, bax, işləyəməcək onu. Bir saada gətirin. İşləyənə, baxırdı ki, zərgəh örürəm. Onların yerini qoymalıdır ki. Qoymalıyam ki, bu arxanı bitirim ki, bu dalı arxadan qutarım, keçin qabağa. Heç olmasa arada işlə də, indi buna görə qalmır. Mən arada işləyəndə, məcburam bəyəq altı, məyəq altı, hamısı sökülə ki, mən sökülə rahat edəm. 3 dənə deməli. 6 dənə, 3 dənə pəncərə, pəncərəyə yazmışam. Onu atmışsan da olacaq. Hədi, psiyo da buradadır. Saat 1 saatdan sonra lazımdır. 2 saat, 1 saat vaxt verə bilərsən əlavə. Oldu, 2 saatdə çatdıracağım. Ruslan, evə gedən kimi yadıma sal, zəng edim sizə, lidera hazırlasın. Oldu. Davay, müşrik. Allah səni qorusun, sən. Allah sağ ol. Sənin Allahın olsun. Ay,
TikTok'a koymuşam əzizlərim. Deməli TikTok'dan 50 min müşfiqin oxumasına 50 min insan baxıb. Neçə nəfər yazıb ki, o özü deyil. Proqramı. Çox adam elə yazır. İndi bunu da TikTok'da qoyaq, heç sən. Bir kuplet, bizə kuplet. Özün danış, deyirəm mənəm. Valla mən panoqrama zad nədir? Deyirlər ki, özü ola bilməz ki, ilin günün bu vaxtı, ilin günün bu vaxtı. Kim təbii qavallan, amma qaval vurmağını Allah hamd olsun, elə bəyənirlər ki, çox gözəl yerindən mən bu yerində qaval. Bura bir qavalı gətir başına dur. Yox, bir dənəsini bunu acıq et, TikTok'da sana inanmayanlar. Tez qavalı gətir Rafiq. Biraz cəld gəl Rafiq, biraz cəld gəl. Bir dənə Şuşanın dağlarını, əzbər misən, doğru sən? Sən də bilirsən, mən də kəmələ oxuyaq. Yox, yox, dünən də Gəncə Ağamıl deyir ki, təbrik edirəm, düet birliyinizi. Amma bugün tək oxuyaq, eminim onu TikTok'da o şübhəsi olan izləyicilərimiz üçün ki, yəni biz bunu təbrik edirəm. Həbiriz təfədə, sən görmüsən. Yox, TikTok'da tanım olar, rahmışmı, sən o qədər mükəmməl oxumusan ki. Heç kimin anlamıyız, hədə? Mükəmməlliyə görə, deyir, ola bilməz ki, belə bir səs ya. Rəhmətli Vidadə bərdəli deyir, bir gün Şuşanı özür istəyirəm. Gün atdır, gözləyirəm. Rəhmətli Bərdəli Vidadə əzlər. Bir gün deyir, xarici ölkələrin birində toy oxuyuram. Deyir nə isə, o qədər gözəl oxuyuram. Millət ayağa qalxır, millət nə bilib, alqış salır. Deyir, orada bir məclisdə bir biznesmen var idi. Deyir, durdu, gəldi, səhniyə mikrofonu aldı. Deyir, deyir ki, bax bu qaydada deyir, boğazımı bir yerə edir. Deyir, deyir ki, mümkün deyil ki, bu boğazdan bu səs çıxar. Bu boğaza nə yerləşdirmirsən ki, bu səs belə təbii çıxır. İndi Müşfiq, saxla da Rafiq. Hə, Müşfiq o şəxslərdəndir ki, deməli, təbii öz səsini çıxardır. Şuşan dağlarına getdik. Şuşanın dağları yaşıdım anlıyaya. Şuşanın dağları yaşıdım anlıyaya. Kırmızı kıldayalı yaşıdım anlıyaya. Derdinden ölmeye yok düşüm anlıyaya. Kırk buna kaşıyaya buna teyeye. Ölerim derdinine onu bileyeye. Danışmasan da varım varım güyeye. Şurada yaşayanlar yanar yıldız. Ay məcnun vəfasız olduğun məcnun vəfasız olduğunu gördün elini Tərk etdi öz diyarını sütü qürbətə Sağlığından Sağlığından sənə çox yalvardım Dedim incitmə vahidi Bir çarəyə sürətinə Götürəyməyə
Allah qazıları həmişə xeyirli qismət eləsin. Biz həmişə ərzlərim. Həmişə təbii işlər görürük, təbii oxuyuruq. TikTok izləyirlər. Hə, mikrofona navariya qaqa, deyən akort aparatı hesabını oxuyurlar. Toyda da məclisdə 150 vurandan sonra 6 kolonkadır. Deyirə, sənə Çin oğlu sənətkardır sökür. And olsun Allah biline sənətkar aparatdır, o oxuyanın özü yox. Oxuyan oxuyandırsə, xanəndədirsə, qiymət danışmasın. Toyun çoxunu disk gedir, özünüz bilirsiniz ki. Kaset gedir. Hər canlı oxucuyla, təbii oxu. Mikrofonsuz oxuyan varsa təbii sutkalarla. Gəlsin. Qarabağlı olaraq sözümü deyim. Müşfiq Muğammatın artırıyasıdır. Müşfiqlə meydanda, təbii meydanda gəlin. Bax, açıq havadır. Studiyada yox. Açıq havada qavalla özünə güvənən varsa gəlsin. Bu meydan bu şeytan. Allah şəhidlərimizə də rəhmət eləsin. Qazilərimizə də şəfa versin. Bu aləvi yoldaşlığınızı əbədi eləsin. Qapılarınızı həmişə xeyir işlər qismət eləsin. Allah Yaquba, Sərdarımıza, Şahmalımıza, Əbülfətimizə, Mütəllimimizə də rəhmət eləsin. Böyüklərin vidadımız, böyüklərin bizi yolun gedir. İndi ki, çəkədə çıxıdı mikrofona ustamın oxuyanlar yox. Bas ver, eko ver, salam ver. O mənlik deyil. Təbii oxuyan var, bu qaloş üçün oyunda deyir, mehman üçün oyunda. Tərəzi, bu sən, bu tərəzi, bu mən. Qışqırmağa nə olsun? Öpürəm, müşmür. Allah ömür versin, Allah can sağlığı versin. Hörmətli izləyicilər, növbəti payımızdan da bir pay məhlukatla verəcəyik. Uza Rəbbim bütün xəstələrimizə şəfa versin. Neçə illərin gəl, yataq xəstəsidir, arxoy verməyə. Səxavət! Oy, Səxavət! Səxavət! Arzumun tekrar kazanalım, ne bakıyorum? Keyfini yaşadın sevdi. Allah seni korusun. Evet. Neçe ilin əzlərim, yataq xəstəsidir. Allah şəfasını versin. Böyük ailəmizin maddi dəstəklə Məhlukə xalamıza da hamam tikdik. İndi Məhlukə xalamıza rahat hamamdan, ayaq yoldan, içli sudan istifadə edir. Allah millətimizi, xalqımızı var eləsin inşallah. Sən verin, kameranı verin. Gəlmə, neyse, ekranı soyunma. Otur orada, gəldim. Məhlukə xala gəlmək olar? Can, ay Məhlukə xala. Salam, nə tərsiniz, nə var, nə yox? Salam, qədən gəlmə. Vəziyyətin, keyfin, əhvalın, nə varsa, nə iş görsün? Nə var, nə yox? O gün gəldim, yadım atışır. Neyinirsən, nə varsan? Şağul qədən alaram. Ay sən, nə var, nə yox? Şükürlər, Məhlukə xala, şükürlər. Neyinirsən, vəziyyəti? Bilirəm, işin çoxdur, qədən alaram. Onu yaxşı görürsən. Bilirəm, çox baxıram, görürəm, çox işin yaman. Məhlukə xala, sizə qurban, Allah sizə şəfa versin. Sağ qurban olun. Allah yolunda ehsanatdır. Ucarlı qardaşımız tərəfindən. Buy Allah, ona qurban olum. Allah qəbul eləsin. Nə niyyətə deyibsə, görüm Allah onun ucuzun başından töksün. Çoxlu belə birə min eləsin. Belə ona qurban olum. Bilək olsun. Əziyyətinə. Allah köməyin olsun. Sağ olun, başına dönüm. Allah yastığını yüngül eləsin. Çox sağ ol, qadan alın. Çox sağ ol, qadan alın. Sağ ol. Çox əziyyət çəkirsən. Xoşdur, xoşdur. Ay Elşən, çox əziyyət çəkirsən. O sağda çəkənlərə qurban olun. Allah köməyin olsun. Təşəkkür, Məhdud ola. Allah uzunuzu başınızdan töksün, yağdısın. Təşəkkür. Qadan alara. Allah razı olsun. Tamaşaçımız dan istəyərdi ki, hamamımızı bir götürək. Allah dişənlərə kömək olsun. Allah hər birindən razı olsun. Əzizlər, neçə illərin həsrəti, neçə illərin əzab əziyyətini siz böyük ailə olaraq aradan qaldırdınız. Baxın, əzizlərim, sizin gördüyünüz işlər
Her yerde, her bir yerde sizin iziniz var, əzlərim. Görün, bir kasıb ailə üçün, bir xəstə anamız üçün bu nə qədər əl çatmaz bir varlıqdır, əl çatmaz bir rahatçılıqdır. Allah sizləri var eləsin, millətimiz var olsun inşallah. Hörmətli izləyicilər, növbəti və sonuncu payımızı Güllü anamız üçün verdik. Üstünüzə sağlıq olsun, Güllü anamız neçə gündür xəstələnib, bizi möhkəm qorxudu. Dünənlərim, əzlərim, aparat nədir deyirsən? Nəydi onun adı? Uzi nədir? Hə, Uzi'dən keçmək. Deməli, Uzi'dən dönən keçib, dəva dərmanlarını da alıb gətirmişik axşam. Deməli, inşallah bir dənə dua eləyəyin, əzlərim, Güllü anamıza dua eləyəyin. Əməliyyat olunmalıdır Topçu Başovda. Güllü anamız nədənsə əməliyyat olmaqdan çox qorxur. Ürək-ürək verirəm ki, narahat olma. Heç bir qorxusu yoxdur. Hamımız duasıyıq sizənə. Allah cavanlara deyməsin, nə olacaq. Güllü xalan günü görə salamlayıram mən də. Hər bir bizə baxan, hər bir bizi izləyən Güllü bacı, Güllü nənə, sevərləri hər birini salamlayıram. Allahdan hər birimizə can sağlığı, uzun ömür arzuluyuram. Allah Teala verdiğin sağcan versin. Ne verirse versin, sağcandan versin. Sağcanla yesinler. Allah hoş günleri her birinizin başından yağdırsın. Allah hiç kimi azarlatmasın. Şimdi Güllü nenem de 66 yıl iğnesiz yaşayıp, şimdi sağlam ömür sürmekti. Allah her bir kese iğnesiz, dərmansız günlər arzuluyuram. Hər bir bizə baxan, bizi izləyən, izləyiciləri, hər birinə qucaq dolusu salamımı göndərirəm. Allah Teala hər birindən razı olsun hamınızda içində. Allah həməşə neyim, necəyim eləməsinlər, azarlamasınlar. Azarlayanda da min ağac, Allah dərd verəndə də dərmanım versin. Hər bir insan yaşayır, xoş günü də olur, xəstə günü də olur, sağ günü də olur. Hər birinizə xoş günlər, sağlam günlər arzuluyuram. Allah dəyməsin. Allah Güllü nənəni həmişə istəyənlər də, istəməyənlər də Allah həmişə canın sağ eləsin. Qismətlərin hər birinizin qabağında eləsin. Allah Teala da mənim balalarım kimi bala arzuluyuram. Hər kəsin əziyyəti etməsin. İndiyə qədər azarlamamışam. İndi bax, bu neçə gündür çox əziyyətimi çəkib. Balalarım, Allah dəyməsin, balalarınızdan görəsiniz elədiklərinizi. Allah hər birimizə paysızların payım versin. Allah hər birinizdən razı olsun, mənim balalarım da onun içində. Sağ olun, hamınızdan razıyam, əziyyətimi çəkdiniz. Neçə gündür, çox sağ ol, Elşən. Balalarım da, özüm də gəlib oturmuşsan yanımda. Borcumuz. Hər bir balam, elə bir ki, o çəkdiyim əziyyətin bəhrəsini elə bilirəm, bana milyonlar verildi. Bu da neçə gündür. Hər biriniz mənlə bərabər, hər bir yerə getdiniz, hər cür əziyyətimi çəkdiniz. Çox sağ olun, Allah hər birinizdən razı olsun, balaların da onun içində. Sağ ol, qadan alım, Allah dəyməsin, Allah balalarından sevindirsin. Hər cürə mə əziyyət çəkdiniz. Allah Teala hər bir bizi izləyən, hər bir mə ana deyib, bacı deyib, izləyən izləyicilərin başından bir tük dəyisiyə eləməsin mənim balalarım da onun içində. Allah Teala heç böyrlərindən bir külək təsdiməsin. Qadanız alım. Çox sağ ol, Güllü ana. Görsən, deyirsən ki, hələ sənə öz doğmaların, öz doğma övladların, nəvələrin sənə... Onlar mənə evladlarımdan da çox. Allah haqqı. Ay yaşa, yox sözünə yətirəm, canım qurma. Deyirəm, gör bizim nə gözəl oğullarımız var ki, hələ öz övladların sənə neçə gündür xidmət edir, dil ağıza sığmırsa. Gör bizim o qardaşlarımız, onlara mənim canım tanımadığı oldu. Analara, tanımadığı insanlara ev tikirlər, yardım edirlər. And olsun Allaha Elşən, o günü bax, çıxardan Allah haqqı, onların hər birinə mən şər vaxtı, səhər, süpü səhərdən durub, onun hər birini alqış edirəm. Onlar o qədər Allahın xoşbaq bəndələrisiniz ki, bax, bu nətər deyimi, qoca olanlar, qoca da bir xoş sözə bətdir. Şəxsən mənə bax, bir xoş söz deyirsən, elə bilirəm, and olsun Allah, hər biri mənə bir dünya verir. Elə əsas o xoş sözdür, əsas bir könülaşmaqdır, nəsə bir qəlb sevindirməkdir. Allah hər birinizdən yer qədər, göl qədər razı olsun bala, balalarınızda içində. Allah
Hamının balasını saxlasın. Kimin də balası yoxdur Allah pay versin. Allah'tan her birinize hoş günler arzuluyorum. Teşekkür ederim. Benim hamısı mənim, həmişə məni istəyib, bana hörmət koyup, öz anaları kimi, öz bacıları kimi her birinden razıyam. Allah her birinin başından hoş gün yağdırsın. Teşekkür ederim. Sağlam günler arzuluyorum her birine. Çok her var. Birine evlatlarının yanında əziyyəti itməməyə arzuluyorum. Allah razı olsun her birinizden. Da ad çəkmirəm hər birinizdən. Bu boydakı bu ürəkləri açırsınız, sevindirirsiniz. Hər cürə qəlb açırsınız, Allah qəlbinizi açsın. Çox sağ olun. Təşəkkür edirəm. Qadanız alın. Allah saxlığını yüngül etsin. Sağ olun, qadan alın. Ucardı qardaşımız sağ olsun bugün 18 ailəyə ehsanat edib. Allah gözə görünməz Allah başından xoş gün yağdırsın. O 18 min nətər deyim imamın seyitlerin, seydelerin her birinin algısı üstlerinde olsun. Sağ teşekkür olsun Allah. Ne eliyse min evzin versin. Çok teşekkür ederim. Ezlerim. Video çekilişimizi biz sona çatdırdıq. Uza Rabbim her birinizden razı kalsın. Videomuzu bilirim ki son ana kadar izlediniz. Ola bilər hansınızınsa videonu izleyerken yadınızdan çıxıb videomuza like verməmisiniz. Xahiş edirəm. Like verin ki, daha çox insanlar bizim çəkilişlərimizdən xəbərdar olsunlar.